Sədərək Ticarət Mərkəzinin rəhbəri Yusif Qədimbəyli özünə dəbdəbəli hovuz tikdirib, lakin pulunu ödəmir. Bu barədə Patrullas saytına müraciət edən hovuz tikintisi üzrə layihə rəhbəri Bəhruz Gözəlov bildirib. Layihə rəhbəri iddia edir ki, ötən ilin dekabr ayında tikib hazır etdiyi hovuzu təhvil verib, amma 20.800 manat miqdarında ödəniş haqqını ala bilmir. Keçən ilin iyul-avqust aylarında Sədərək Ticarət Mərkəzinin rəhbəri Yusif Qədimbəyli mənə hovuzunun təmir tikinti işlərindən bağlı müraciət elədi. Biz gedib onun hovuzuna baxış keçirdik. Hovuzda kökündən təmir tikinti bərpa işləri olmalı idi və biz onlara öz qiymətimizi verdik və bu qiymət əsasında aramızda razılaşma olundu. İşə başlandan sonra tikinti prosesində bəzi problemlər çıxdı ortalığa. Onların hovuzunun divarı uyğun bir vəziyyətdə deyildi. Və biz bu barədə bildirdik. Dedilər ki, divarına beton işləri görək və əlavə də biz jacuzzi də istəyirik. Və biz bunun hesabatını hazırladıq. Onların proqramının bizə verdiyi koda uyğun olaraq, həyətin koduna uyğun olaraq biz orada hesablama işləri apardıq. Baxış keçirildi, bizə etiraz olundu ki, burada artıq beton qeyd olunubdur. Mən öz etirazımı bildirdim ki, burada ola bilməz, yəni bu hesab kitabdır, biz bunu hesaplamışıq. Təklif elədim ki, yerində bir baxış keçirdilər. Yerinə baxış keçirildi, məlum oldu ki, bizdən sonra həyətin ölçüsü aşağı salınıbdır və nəticə etibarilə də artıq bizim siyahıda beton hesablanıb. Və işə başlamamışdan əvvəl də biz bu betonu siyahıdan çıxartdıq, qiymətimizi də düzəltdik və texniki bir məsələ ilə bağlı bizim öz öhdəmizə düşən üzrxahlığı da elədik ki, işimizə davam eləyək. Razılaşıldıq və işlərimiz bu formada davam elədi. Onların işçilərindən olan Şahin bizə müraciət elədilər, yaxınlaşdılar ki, bəs daşma kanalının enliliyi müəllimin xoşuna gəlmir, bunu artıraq 70-75 sm eləyək. Və mən də gəlib buna baxdıqda etirazımı bildirdim ki, eləməyini eləyək, problem deyil, lakin burada qiymət artımı olacaq. Çünki bahalı qranit, üçlük Hindistan qraniti seçilibdir və bu da hovuzun perimetr boyunca 17-nin 6-ya hovuzdur. Yəni 45-50 pokon burada daşdan söhbət gedir. Bu bizim siyahıdan əlavə bir şey olduğu üçün, yəni əlavə pul ödənməlidir. O da mənə dedi ki, narahat olma, arxayın ol. İş artırılırsa, əlavə işlər görülürsə, mütləq formada bunun ödənişi sizə olunacaq və nəticə etibarilə də mənim firmalara, mənlə iş görən yoldaşlara kütlü miqdarda borcum var və yəni çıxılmaz bir vəziyyətdə qalıb Patrullas əməkdaşlarına müraciət eləmişəm. Artıq neçə aydır ki, sizin pulunuz ödənmir? Və məbləği nə qədər? 20.808 manat məbləğdir, tam olaraq bu məbləğ üzərində razılaşdırıb, lakin bunlar etiraz edirlər. 2 ay yarımdır artıq biz dekabr ayının ortalarından hovuzu təhvil vermişik, suyu doldurulubdur və bizim ödənişimiz ödənilmir. Məsələ ilə bağlı tikintiyə nəzarət edən